Deməli belə eləyirsiniz də. Götürürsüz, məsəl üçün bax bunu toyuq əti ilə də eləmək olur, mal əti ilə də eləmək olur, quzu ilə. Amma ən ləzzətli mal əti ilə. Toyuqdan evdə var, qoyun əti ilə. Mal ətini götürürsüz. Bax, addelini qaynadırsınız bir damcı, çünki onun üzünün kəfi yığılsın deyə onu atdın getdi. Kartoşka, soğan, biberler, yaşıl biber, o bolgar biberi deyirik. Bir dəqiqə zəhmət olmasa. Doymu olsun. Xahiş edirəm. Böyle kartoşkanla her yere şey eləyir bu. Kartoşka, soğan, biberler, pomidor. Hamısını fal fal doğruyorsan yumru yumru bildiniz. Birinci pomidoru qazanın dibindən vırırsan ki o yanmasın. Çünki o suyunu verir avtomatik qazanın dibinə. Onun üstündən soğan verirsən ki soğan da su verəndir. Aşpaz olub. Aha. Sonra biber. Sonra, yox, sonra əti düzürsən. Aha. Ki soğan, ət soğanı çəksin. Ondan sonra biberləri, kartoşkanı, hamısı sırayla ən üstə göyərtini vurursan, yox, mən sənə deyirəm. Kartoşka şey eləyir, onu elə. Kraxmal kimi eləyir. İnan ki, onu qarışdırmırsan. Ona özdə suyu bax, məsələn, iki dənə bu bardaqla su tökürsən, amma duzu atırsan buna, bunu da qarışdırıb vurursan, da belə duz atmırsan. Neçə saat? O hardasa belə deyək, bir saata, amma onu bişirən kimi yemirlər, ha, deyin bilərsiniz, əziz tamaşaçılar. Qonaq da gələndə biliyorsan buğlama bişirirlər. Əgər buğlama yiyəsənsə, səhər bişir, axşam yiyir. Buğlamanı yaraşıq dedin. Mən şəxsən közdə bir dənə buğlama pişirmişəm. Danışda. Elə onu pıqqa-pıqla açan kimi yemişik. Mən onu göstərə də bilərəm. Gəlsin, baxaq. Aha. Mən də yiyərəm də onu. O deyirlər, onun nənəm də yiyər. Məcid, bəxtəvər sənin başına. Sən niyə ki? Günlərin birində Allah eləməmişkən, sən sənətdən uzaqlaşmış olsan, sən Tellisaz restoranının baş aşbazı kimi çalışa bilər. Çalışaram, heç bir problem yoxdur. Bərək Allah. Bəlkə də artıq çalışır, xəbərimiz yoxdur.